Yeni ilin gəlişi ilə hər kəs özündə, işində, karyerasında yeniliklər axtarır. Yenilik axtarmaq isə ilk öncə ətrafımızı dəyişməkdən başlamaq gərəkdir. Bunun üçün sizə tövsiyə edə biləcəm ki, elə ofisimizdə və eyni zamanda ofisimizdə olan yeni yumuşaq mebel dəstləri mütləq olaraq o Woody ofis mebelləri ilə əvəzləyək. Əvəzləyək ki, yenilik gələr gəlməz bizim əhval-ruhiyyəmizdə, iş karyeramızda və gələcək prinsipial həyatımızda olan bütün yeniliklərin qapısını elə Woody ilə bərabər açaq. Dekabr ayının 15-dən yanvar ayının 15-nə qədər Woody ofis mebellərində möhtəşəm kampaniyalarımız var. Siz tək şəxsiyyət vəsiqəsi ilə zaminsiz Woody ofis mebellərinin 12 ay müddətinə faizsiz kredit imkanına yararlanma şansınızdır ki, bunu məncə indi dəyərləndirməyə dəyər. Bütün mallara 20 və 30%-ə qədər olan kampaniyamız yanvar ayının 15-nə qədər qüvvədədir. Yeni ildə hər kəsin arzularını gerçəkləşdirən məkan. Komforta yeni baxış. Woody ofis mebelləri.